gözəllik yaşayırıq yaxşı. Nədir? Allah razı olsun, sağ olasınız. Biz indi hardayıq? Biz Marnolu şəhərində. Nə işlə məşğulsunuz sən? Kənd təsərrüfatı ilə, malqarı ilə, əkinçiliklə. Dolana bilirsiniz, nə? Qazanc demək olar ki... Demək olar ki, elə başımızı gedirik də bir təhər qazanc. Nə qazanc? Kənd təsərrüfatından nə qazanc götürəsi? Yaləni bir təhər dolandırırıq da. Bu çay ilə söhbətin açarıdır. Bizim məsuliyyətimiz elə bu. Əsas söhbətimiz çay arxasında olur. Çay süfrəsi arxasında. Hala çaydı bu? Yəqin Azərbaycan çayı olar. Çünki dadlı çaydır. Ha. Azərbaycanlı restoranı bu? Bəli, Azərbaycanlı. Qiymət? Kirayəri 1 manat 40 qəpik. Qiymət 1 manat 40 qəpik. İndi yaxın adam olanda heç bizdən çay pulu da almır. Allah kömək olsun. Elə olur. 1 manat qəpik demək olar. Amma gənc sənin təhsil problemi, işləmək problemi yoxdur. İşlə problemlər çoxdur, amma təhsil problemi yoxdur. Təhsil oxuyan uşaqlar oxuyur. Yəni meyli olan uşaqlar oxuyur. Təhsildə heç bir problem yoxdur. Amma işsizlik həddindən artıq çoxdur. Yələ biz özümüzdə, mən ali təhsiliyəm, məsələn, mən iş yoxdur. İndi axır vaxtları bankda bir balaca vəzifə veriblər, işləyirəm, şükür Allaha, 5 manat aliyyə dolandırır. Bəs siz mənim, işləyirsiniz mi? Bəli, işləyim. Nə işləmək şansınız? Mən bu valutada pul dəyişirdim, bir 10 il dəyişdim, sonra da indi al verilir. İndi haradayıq? Çosala aşağıdır. Nə vaxt içindir bu məktəb? 2000-ci ildə. 9 illik məktəbdir? Hı. Hansı fənlərdən dərs keçirdilər sizə? Tarix, historiya, ədəbiyyat. Gürcüstan tarixi? Azərbaycan tarixi? Azərbaycan tarixi. Azərbaycan tarixi. Kitabları sizə kim gətirirdi? Hökumətdən. Azərbaycan hökuməti? Hı. Yəni kitabla bağlı probleminiz vardı mı? Dərs vəsaitlə bağlı problem vardı mı? Yox. Yaxşı. Bəs müəllimlər? Müəllimlər yaxşı. Ali təhsil almağa fikirləşirsiniz? Yox. Səbəb? Çıxamaq, kənd. Kənddə çıxamaq. Kənddə, niyə? Asfalt yox. Asfalt problemi. Hay, yolsuzdan kənddən çıxamayınız. Tələb olmaq istəyərdiniz amma? Hı, bəli. Nə olmaq istəyərdiniz? Tarix müəllimi. Gürcüstanı bilirsiniz? Biraz. Sizin və sizin həm yaşıdlarınızın nə problemi var? Nə problemi var? Stadion. Stadion. Stadion problemi var. İdman salonunda da var. Nə işlə məşğulsunuz? Boşluq. Bekarsılığa. Ata, ana? Boşluq. İşləmirlər. Necə dolanırsınız? Başıma tutulur. Sosial yardım verir. Nə qədər verir? 150 ilə yaşamaq olur. Kəndimizin qazı var, ışığı var, hər bir şey yaxşıdır, şərəti yaxşıdır. Bizə bizim ən çətin yol məsələmizdir. Yolumuz yaxşıdır, gediş-gəlişimiz çətindir, suyumuz çətindir. Məsələn, su çatmır bizə bəzi yerlərə çatır. Suvarma suyumuz yoxdur. Bax belə. Əhalinin məşğuliyyəti. Cəmaat, məsələn, mal qarı ilə dolanır, nə bilim, ümumiyyət, kim nə tər bacarır elə dolanır. 82-ci ildə bizim kənddən 6 nəfər uşaq gedib qəbul olub Bakıya, hamısı ali təhsilləri alıb, ondan bugünə kimi peşə məktəbinə gedən də yoxdur. Kəndin idarəçiliyində Azərbaycanlılar varmı? Selsovetimiz Gürcüdür, onun da zamisti telə bizim kəndçi də Azərbaycanlıdır, o da... Ağlı kəsdi, işə baxır, kəsmədi də. Məsələn, şəxsən mənim kənddə hamının suyu var, mənim suyum yoxdur. Hər yerə şikayət deyiləmişəm, şikayətimə də baxan yoxdur. İcra həkimiyyətinə də şikayət eləmişəm, sunun böyüyünə də şikayət eləmişəm. Getmişəm, mənə deyiblər ki, hə, Gürcü dilində, onların dilini mən bilirəm, mənə deyir ki,
Bolu mayısı, mayısın axırına kimi olacaq, o da nə olmur, ikinci ili keçibdi, yenə yoxdur. Getdim onlardan, dedim, heç olmasa bana bir 200 metrə şlang. Buradan boru xətti versinlər. Aha. Vermədilər, onu da vermədilər. Sersovetə 5 dəfə demişəm, kənd, ondan sonra icra həkimiyyətinə demişəm, 2 kərə priyomuna girmişəm. Heç aslında mənim sözümə qüvvə verən yoxdur, nə də vermirlər. Pomoş alıram, ürəkdən operasiya olmuşam, açıq operasiya olmuşam ürəkdən. Həm bronxial asmam var, həm də şəkərim var. Bax, belə gedirəm ki. Təqayət nə, pensiyan, yaşamaq olurmu? Mümkündür mü yaşamaq? Məsələn, mən çətin yaşayıram. Ona görə ki, mən 5 dənə xəstəliyim var. Hər günə mən 15 dənə tablet qəçirəm. Bunun da kimsinin xeyri dəyir, kimsinin dəymir, nə bilim, bax belə. Müalicə, müayinə, bundan bağlı dövlətin bir təminatı vardır. Var, bəli, var. Nasıl təminatlar? Mən, məsələn, açıq əməliyyat olanda 9335 manatını hökumət verdi. Pulsuz məni operasiya elədilər. Dövlət hesabına əməliyyat olundunuz? Dövlət hesabına əməliyyat oldum, bəli. Sonra şəkəri də gənə dövlət hesabına məni yuxuladılar, təyin elədilər, təsdiq elədilər ki, doğrudan da məndə şəkər xəstəliyi var. Bir də bronxial asma, o asmayı da gək getdim, Ursetdə malicə oldum, gək Naxçıvana getdim, orada malicə oldum. Amma qutaran xəstəlikdir. Gələk özümü gözləyəsən, deyətə saxlayasan, mən də nə bacardığım bir qədər özümə qulluq eləyirəm. Allah şifa versin. Bir sualım da var. Bir. Burada yaşayan Azərbaycanlılar buranı tərk etmək məcburiyyətindən qalırlar. Nə bilim, ağrın alayım sən. Bax, bu gənclər yığılırlar burada, orada boş havara dururlar. İş yoxdur, işlə təmin eləmirlər. İşlə təmin olacaq ki, gənclər də gedə işləyə. Səhərdən qalxırlar burada, duruşurlar. Bir yandan bir mümkün yoxdur, gedələr işləyələr. Bax, belə gənclərə şərait aradan yoxdur. Cavanlığımda mən şofer işləmişəm. Bir sözcə olmuşsunuz. Rusiyyətə zarabıdqıya cavan xalqlara aparıb işlətmişəm. Təşəkkür edin. Çox sağ olun. Özüm bu kənddə yaşayıram və bu kəndin sakiniyəm. Kösalar kəndi ki var, kəndin sakiniyəm. Buralıyam. Burada da yaşayıram. Burada məhcidimizdə hər gün gündəli ibadətlər olur və təvəllüdlər olur, bayramlar olur. Məxsusən Qurban bayramıdır, Fitr bayramıdır, məsumların təvəllüdləridir ki, bunları hər birini keçiririk, hər birini biz icra edirik. Bizim kənddə su yoxdur yer sulamağa, ancaq maldarlıqdır, hər bir kəs malla, malqara ilə məşğul olur ki, malqara saxlayır. Bu cür nə keçimlərini, yaşayışlarını bu cür idarə edirlər. Və o ki, qaldı cavanlar, elə bir iş yoxdur ki, işləsinlər, kimin imkanı olur, gedir Türkiyədə işləyir, kimin imkanı olur, gedir Rusiyada işləyir. Bizim kənddə cavanlar üçün elə bir iş yoxdur, heç bir işləyəcək bir şeylər də yoxdur ki, gördüyünüz kimi boş, əksərən boşdur və imkan o daxilində kimin malqarası var, malqarı ilə məşğul olur, mallarına baxırlar. Kəndin boşalması bu cürədir ki, gənclər daimi olaraq tərk eləmirlər. İlin 6 ayını tərk edirlər kənddən, ilin 6 ayında gedirlər. Türkiyədə işləyirlər, Rusiyada işləyirlər, Ukraynada işləyirlər. İndi hal-hazırda ki, biraz Avropa tərəfə yönələnlər var ki, məxsusən Almaniyadı, Polşadı, bu tərəflərə çox gedənlər var. Ancaq qış fəsillərində geri dönərlər, geri gəlirlər, yəni qış fəsillərində kənddədirlər. Tam şəkildə ailəvi bir surətdə ki, həmişəlik daimi tərk eləsinlər, elə bir şeylər yoxdur, hələlik olmuyor. Bizim gənclərin təhsil almasında doğrudan bizim ən böyük müşküllərdən, ən böyük problemlərimizdən biri o təhsildir ki, bizim kəndimizdə. Görünür, məktəbimiz inşallah ki, görürsünüz, məktəbimiz ki, 9 illikdir, 9-cu sinifə qədərdir.
Ondan sonra da gənclər elə bir imkan eləyib gedib 10-cu, 11-ci sinifləri oxuya bilmirlər. Və orada məktəbdə də verilən təhsillər ki, əsasən biz Gürcüstan dövlətində yaşadığımız üçün bizim gənclərə lazımdır ki, Gürcü dilini bilələr. Gedib onunla yuxarı hüquqlarda, universitetlərdə, institutlarda təhsil alırlar. Gürcü dilini öyrəşə bilmədiyi üçün, bizim məktəbimiz də Azərbaycan dilli məktəb olduğu üçün tam heç bir 9-cu sinifi qutarana kimi heç bir tələbə Gürcü dilini danışa bilmədiyinə görə başqa yerdə bir təhsil ala bilmir. Hətta bu məktəbdən sonra 10-cu və 11-ci siniflərə keçmək üçün belə imtihan lazımdır ki, o imtihanlar da Gürcü dilindədir. Onun üçün heç biri nə 10-cu, nə 11-ci sinifləri gedib imtihan verib girə bilmir, nə də imkan yoxdur ki, yol pulu versinlər, getsinlər, gəlsinlər. Ən çox da ki, bizə müşkil olan odur ki, Gürcü dili bilmirlər və yaxud bir maşın tutub gedib gəlmək üçün də yolumuz da çox bərbaddır ki, o yolla da gedib gəlmək heç bir maşın və yaxud başqa bir transport, taksi razı qalmır ki, hər gün getsin, gəlsin yolumuzun çətinliyində. Buna görə təhsilləri çox zəif və hər bir kəs kənddə nə qədər gənc yaşayır, 9-cu siniflə kifayətlənir. Ondan artıq heç kimin təhsili yoxdur. Özümüzün kəndimizdə var marşrutlar, 3 dənə marşrut var ki, gündə bir dəfə səhər çıxır, günorta saat 1-2 iradələrində geri dönür. Ondan əlavə heç bir marşrut, heç bir transportumuz yoxdur. Hər bir kəs istəyirsə bir yana getsin, yalnız səhər saat 8-də çıxmalıdır, bir daha geri qayıdışı saat 1-də qayıdır. Ondan əlavə vaxt ya getmək istəsə, ya birdən sonra kəndə gəlmək istəsə mümkünatı yoxdur. Bildiyiniz kimi yol bərbat vəziyyətdədir. Təcili tibbi yardım ehtiyacı olanda hansı problemlər yaşayırsınız? Doğrusunu desək, çox şükür Allaha ki, dövlətimiz təcili tibbi yardım tərəfindən bizə heç bir problemlər yaşatmır. Hər zaman təmənnasız olaraq, pul almadan, heç bir pul tələb eləmədən təcili yardım sisteminə hər vaxt zəng eləyəndə onlar gec də, biraz gec də olsa, amma gəlib çıxırlar, elə bir problem yaratmırlar. O ki, qaldı yolumuz bərbat günündədir, yolumuz pis gündədir. İnşallah bu illəri tam şəkildə bizim rayonun böyükləri, qubernatorudur. Ki, böyük vəzifələrdir. Onlar hər biri bugün gəldi, deputatımızdır ki, gəldilər, özləri söz verdilər və bu illəri yolumuz da artıq ki, yarı hissəsi bizim yolumuzun uzunluğu 6000 metrədir. Onun bu illəri 2700 metrəsi bu il artıq çəkilir. Yolumuz başlayacaq inşallah çox tezlikdə. Hal-hazırda tenderdədir. Ən geci bir ay, bir ay yarıma yolumuzun başlanması baş tutacaq. Gördüyünüz bu arxamızdakı məscid ki var, bu başlanğıcı oldu, bizim məscidin 2007-ci ildə tikilməyə başladı, 2013-cü ildə tam açılış oldu və istifadəyə verildi. Bundan əvvəl ki, var idi, bundan əvvəl bizim bir dənə köhnə tarixi məscidimiz var, o balaca bir məsciddir. İndi inşallah onu da göstərərlər sizə. O məsciddə biz din işlərimizi icra edirdik. Dərslərimizdə, Quran oxumağımızdır, namaz qılmağımızdır və bir çox dini məsələlərdə hər birini o məsciddə eləyirdik. Ki, o məscid bir balaca idi, içi biraz çox zaman, uzun zamanlar tikilmiş, ən azından 105 il ömrü var ki, o məscid 105 il bundan öncə tikilib. Ki, Allah rəhmət eləsin, bizim dediyimiz şəhid Vəli, Qacarov Vəli tərəfindən və onun yanında köməkçiləri ki, var idi ki, Məşədi Rıza idi. Məşədi Vəli idi, Məşədi Ali idi, bunlar tərəfindən bunlar tikildi, məscid verildi və o gündən buraya hər bir kəndin sakini 105 il müddətində o məsciddə ibadət elədi, məsciddə yola verdilər. Və ondan sonra Allah razı olsun, çox sağ olsunlar ki, xeyriyyətçilərdən Məmişov Vaqif ki, bizim kəndin xeyriyyətçisidir, çox işlər görüb məktəbi tikdirdi və məscidimizi tikdirdi. Öz pulundan və Vaqif və yanında qardaşları ilə bahəm bərabər ki, Məmişov Vaqifdir, Məmişov Asifdir, Məmişov Vasifdir və Məmişov Habildir ki, bunlar tərəfindən bu qəşəng məscidimiz çox gözəl Gürcüstanın ən üstün, ən yaxşı məscidləri olmaq bir yerdə tikildi və bugün də bütün hər şəraitimiz gözəl olmaqla bu məsciddə ibadət edirik və bu məsciddə də hər bir şeyimizi yerinə yetirərik ki, gələn cavanlar da var, gəlməyənlər də var ki, əksərən belə olsan dindən o qədər maraqlı döyülər kənddə, o qədər şey olmur. Biraz onun üzəri də odur ki, cavanlar çox səfər edirlər işlə əlaqədar, məcburdurlar ki, o başqa-başqa dövlətlərdə işləsinlər, bəzən xristiyan dövlətlərinə gedir, bəzən başqa dövlətlərə gedirlər ki, orada da yeməkləri zadı əl vermir, ona görə namaz qalanda biraz çox çətinliklər çəkirlər. Yəni, onların bəhanəsi odur ki, bu kəndimizdə o qədər də çox namaz, bu kənddə bir 20 nəfər cavan oğlan namaz qalan var. Kəndimizdə
ilk dini təhsil alan mən oldum ki, din təhsilim Marneol'da oxudum ki, Əl-Mustafa Universitetində din təhsili aldım. 4 il müddətinə din təhsilim oldu və gəldim. Mən gələndən sonra mənim kənd, bu kənddə məhciddə tələbələrim oldu. Həmin o tələbələr ki var idi, o tələbələr məndən sonra getdilər Marneol'da həmin o din təhsili almağa. Onlardan biri din təhsili alan ki var idi, bir dənəsi İsmət Səfərov idi və hal-hazırda bizim din təhsili alan tələbəmiz var ki, Əl-Mustafa Universitetində Yolçu Yolçuyevdir ki, o da bugün din təhsili alır və tamamlamaq üzərədir. Ondan əlavə çox dərin ki, din tam universitet tərəfindən din təhsili alan yoxdur. Hal-hazırda mənim tələbələrim var məsciddə. Bir 8 nəfərdir ki, onların 5-i qız, 3-ü oğlandılar ki, onlar da Quran dərsini, əhkam dərsini, əxlaq dərsini bugün tamamlamaq üzrədirlər. Kənd sakinlərinin dediyinə görə 300 il tarixi deyən də var, 400 il tarixi deyən də var, bundan öncəsini deyənlər də var. Çünki bir neçə dəfə kənd əhalisi, deməli, yaşadıqları yerin dəyişiblər yerini. Dəyişiblər və sonunda bu, gördüyünüz bu məkanda yerləşiblər. Esteri dağılandan sonra kənd əhalisi əksəriyyəti Rusiyaya, Ukraynaya, Azərbaycanın Bakı şəhərinə və çoxlu başqa-başqa ölkələrə üst tutub gediblər. Çünki dolanış çətinləşib, yaşamaq çox çətindir. Buna baxmayaraq, bu əzablara, əziyyətlərə qatılıb bu kənddə yaşayanlar az deyil. Demək olar ki, xeyli sayda insan burada yaşayır və burada həyatlarını davam edirlər. Əsas kənd sakinlərinin məşğuliyyəti heyvandarlıqdır. Yəni, burada problem odur ki, bu yerlərdə oturacaq da kifayət qədər yoxdur. Yəni, çox çətin bir şəraitdə yaşayır insanlar. Məsələn, kənd var ki, o kəndin yetər qədər əki yeri var, suvarma yeri var. Təəssüflər olsun ki, bizim kəndin suyu yoxdur ki. Bəs gördüyünüz kimi bir qayanın üstündə, bir dağın üstündə qurulub kənd və suvarma aşağıda Xram çayındadır. Orada da ən azı 3 kilometr deməli, enmək lazımdır, çıxmaq lazımdır. Qabaqlar insanlar bu əziyyətlərə qatılırdı. Son zamanlar bu əziyyətlərə qatılmaq istəmirlər insanlar. Yəni ki, o dərədə nə isə əkmək, nə isə fikrində deyirlər. Ona görə də maldarlığa daha çox üstünlük verirlər. Maldarlığın da bayaq söylədiyim kimi çox problemləri var. Oturacaq yoxdur. Daşlıqlardır, tikənliklərdir. Yəni, bəzi yerlərdə kimi meşəlik, belə sadə, rahatlıq deyil. Yəni, bir necə deyərlər, insanlar burada belə həyat mücadiləsi keçirlər. Bizim əcdadlarımız, bura gələn insanlar, məsələn, gələrkən burada torpaqda əkmək, nəyisə də səkmək, nəyisə də haqqında düşünməmişdilər. Kəndin xanımları isə xalçaçılıqla məşğul olub, tarix boyu xalçaçılıqla məşğul olub. Bugün də Navat xanım var, bacımız bu sənəti davam etdirir. Hətta müəllim olaraq Marneol şəhərində Navat xanım, deməli, xalçaçılıq dərsi də keçir. Yəni, bu Kösolar kəndi tarixdə xalçaçılıqla daha məşğuldur. Daha məşhurdur. Dünyanın çox yerində fəxri insanlar var, alimlərimiz var. Rusiyada diaspora başçımız Vaqif Məmişov, hansı ki bu məscidin tikdirən bizim fəxrimiz Vaqif Məmişov və onun qardaşları var. Hansı ki Rusiya prezidentinin milli məsələlər üzrə müşaviridir. Gələcəyimiz evlatlarımızın savadlı olmasıdır. Ona görə də Vaqif qardaşa minnətdaram ki, kənd üçün ən vacib olan təhsil ocağı yaradıb və burada rahat uşaqlarımız, gənclərimiz təhsil alırlar. Mən də eyni Kösolar kənd sakini olaraq bu kəndi dünyada tanıtmaq istəmişəm. Yamaqu verilişində mən çıxış etdim və orada dünya rekordunu bir daha təyin etdim. 21-ci dünya rekordunu təyin etdim və orada ən çox Rusiyanın marağı nə idi mənim rekordumdan başqa mənim bildiyiniz kimi mən bioenerji ilə insana Allahın verdiyi bir enerji ilə insanları şəfası ilə məşğulam. Bununla daha çox maraqlandılar. Və vəziyyət o dərəcə çatdı ki, verilişdən sonra Rusiyanın mərkəzi klinikalarının birində dəvət aldım, görüşlər keçirdik və mənə artıq Rusiyada gözləyirlər və orada çalışmağa, orada işimi davam eləməyə başlayacaq. Gələcək planlarım bu şəkildədir ki,
Artıq Moskvadan sonra Amerika səfəri gözlənir. New York-dan dəvət almışıq. Bu vaxtda mənim menecerim şuradakı ilişimini bildirib. Orada da yeni bir rekordumuz var. Ondan başqa Amerikada artıq dünya səviyyəsində məşhur bir insanlar siyahısına düşdüyüm üçün sevinirəm və orada onlar məni bir reklama çəkmək istəyirlər artıq. Yəni Amerikanı gəlib Gürcüstandan kimisə də orada reklama çəkmək bizim üçün bir sevinçdir ki, yəni ki orada bir reklama çəkmək.